Real televiziyasının Rusya bürosu efirdədir. Hazırda biz Rusya Federasiyasının prezidenti Vladimir Putin'in mətbuat konferansının keçiriləcəyi zaldayıq və demək olar ki, artıq mətbuat konferansı başlayır və qeyd edim ki, mətbuat konferansına 474 jurnalist akreditə olub. Bu isə keçən illə müqayisədə 2,5 dəfə azdır. Bundan əlavə bu ilki mətbuat konferansında bir neçə yeniliklər var. O yeniliklərdən biri isə bu il ilk dəfə olaraq mətbuat konferansı onlayn şəkildə keçiriləcək və ən çox akreditasiya olunmuş jurnalistlər əlbəttə ki, paytaxt Moskvadadır. Paytaxt Moskvadan isə bu mətbuat konferansında 237 jurnalist iştirak edir. Bundan əlavə federal dairələrdən də canlı bağlantılar olacaq. Həmçinin ölkə prezidenti Rusiyalılarında suallarını cavablandıracaq. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın. Ən son məlumatları bizdən alın.